Gəncə Olimpiya İdman Kompleksində üzgüçülük üzrə şəhər birinciliyi keçirilib. Gəncə Şəhər Gənclər və İdman Baş İdarəsinin təşkilatçılığı ilə reallaşan yarışın rəsmi açılış mərasimindən sonra mübarizəyə başlanılıb. İdmançılar 50 və 100 metr məsafəyə sərbəst və arxası üstə 200 metr məsafəyə isə yalnız sərbəst üsulla üzüblər. Birincilikdə 7-16 yaş arası 50-yə yaxın idmançı qüvvəsini sınır. Mükafatçılar sırasında qərarlaşan üzgüçülər medal və fəxri fərmanla təltif olunublar. Burada əsas məqsədimiz bizim demək ki, gənclərin, yeniyetmələrin, uşaqların asuda vaxtlarını yay mövsümündə düzgün şəkildə təşkil etmək, o cümlədən üzgüçülük olan marağı artırmaqdır. Və təbii ki, bu uşaqların belə deyək də, bu cür yarışlar vasitəsilə gələcəkdə bir profesional bir idmançı kimi yetişdirməkdir.